Qardaş, siz də xəstələrin adamlarındansınız? Bəli. Siz nə vaxtı gəlmişsiniz, kimi yatırmışsınız? Biz də uşağımızı yatırmışıq. Uşaq az yaşlıdır. 4 yaşda. O nədir, qida zəhərlənməsidir? Ya nədən istifadə edir? Həkimlər bilir. Yatırmışıq burada içəridə. Sizdə nə vaxtı olub, nə vaxtı hiss elədiniz? Dünəndən. Dünəndən? Son vaxtlarda nə qida qəbul eləyib, ya maye nə qəbul eləyib? Yaxınlıqda belə ərazi var ki, çirklənmiş suyu olsun, istifadə eləsinlər, yoxsa nəsə? Bilmirəm, hamısı yoxlama gedib yoxlayıblar. Eşitdiyi Bakıdan da deyəsən, həkimlər gəlib köməyə. Biz elə eşitmiş, görməmişik. Sizin uşağın ad familiyası necə adı? Rızayev. Adı nədir? Elvin. Öz ad familiyası Rızayev. Rızayev Mahir. Mahir, oldu. Elvin, deyil de işıqı ver. Və siz hamız ayrı-ayrı adamlarsınız da, bir ailənin üzvləri də öz kö. Hansı kənddir? Daşlı Türk. Siz kimi gətirmişsiniz? Bizlə yoldaşlığa gəlmişiz. Yoldaşlığa. Təxminən bilirsiniz içəridə nə qədər xəstə var. Bizdə çünki 30 demişdilər, indi deyir 50-yə yaxın. 50-dən yuxarıdır. 50-dən. Hamısı eyni kəndin. Hamısı eyni kəndin, Daşlı Türk. Bir gün ərzində olanlardır bu hamısı. Bak, qonaq da gəlib, qonağı da. Qonaq da gəlib. Maşlı kəndindən iki nəfər gəlib, qonaq olub. Bu gün gətiriblər onu. 3 gün bundan qabaq olub. Boş onu bu gün gətiriblər. Kəndin ərazisində belə çirklənmə zavod filan, fabrik belə bir şey yoxdur ki. Qaraz suyu gəlir bizdə torba iləndir. Hökumət suyu? Hökumət deyəndə kənd cəmatı onu çəkiblər. Qulaq suyu, qulaq suyu. Yəni bu qədər adamın hamısı eyni sudan içə bilər yəni bir yerdən, yoxsa ayda-ayda? İnanmıram. Ola bilməz. Sudan ola bilməz. Yox, tutsaydı mən də tutsaydı. Sudan indi deyəndə indi hamımız içirik də bu suyu deyək. Həndə uşaqları tutur. Uşaqları? Əsasən uşaqlardır xəstədə. Mən əsasən uşaqlardır. Siz nə gətirmişsiniz? Kim gətirmişsiniz? Mənim də nəvələrimdir. Nəvələriniz? Neçə nəvəniz? 5 nəvə var. 5 nəvə. Hamısı eyni gündə? Eyni şeydir. Qızdırmadı, bir də qarın işləmə. Siz də familiyanız oldu zəhmət? Şirvanov Əmrəli. Uşaqların adları necədir? Mən onları... 5 nəvəli yadda çox.